Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni İlahi İbadova şəxsi həyatı ilə gündəmə gəlib. Bir yaz Baku VS istinadən xəbər verir ki, sənətçi müsahibələrindən birində ayrıldığı həyat yoldaşından danışıb. İbadova ərinin ona şiddət göstərdiyini hamilə olanda belə onu döydüyünü deyib 2009-cu ildə ailə həyatı qurdu. Uşağım 4 aylıq olanda məcburən boşandı. Hazırda qızım Ayanın 5 yaşı var. O vaxt evimizə çox elçilər gəlirdi. Musiqiçi olduğum üçün müğənni ilə ailə həyatı qurdum. Ailəm buna razı deyildi. Sadəcə düşündüm ki, məni başa düşəcək. Ailə qurduqdan sonra gördüm ki, bunların istəyi başqadır. Tez-tez məni döyürdü. Bir dəfə də verilişdən çıxanda maşında döymüşdü. Televiziyada işləyən operatorlardan biri məni onun əlindən aldı. Hamilə olanda da məni vururdu. Qucağımda uşaqla da yenə də döyürdü. Hər gün bütün nəslimi söyürdü. Axırda ondan bezdim və ayrıldım. Qeyd edək ki, İbadova 13 il əvvəl özü kimi musiqiçi olan Mirsalihlə ailə həyatı qurub.